Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin Dəmir Yolu Səyyar Klinikası 2 gün müddətində Xaçmazda əhaliyə xidmət göstərəcək. Səyyar klinikada müayinələrlə yanaşı cərrahi əməliyyatlar da həyata keçiriləcək. Səhiyyə Nazirliyinin dəstəyi ilə yüksək ixtisaslı oftalmoloji yardım göstərmək üçün müasir diaqnostik və cərrahi avadanlıqlarla təchiz olunan səyyar qatarın uzunluğu 25, eni isə 3 metrdir. Bir gün ərzində klinikanın həkim və orta tibb briqadası vaqonda 300-dən artıq müayinə və müalicə, həmçinin 30 əməliyyat edə bilər. Problem yaranıb, pis görürəm. Oxumaq istəyirəm, bir taliyyə eləmək istəyirəm, onun mənəcə bir az çətinlik yaratır. Şəhərə getməyə də, mərkəzə getməyə də elə imkanım yoxdur. Ona görə mən dedilər ki, siz bura gəlirsiniz. İki gözüm tor gəlir, görə bilmirəm. Əməliyyatçı yazıblar məni, gidəcəm əməliyyata. Səyyar klinika ölkənin dəmir yol xətti yerləşən bütün regionlarında, eləcə də Gürcüstan-Azərbaycan sərhədi ərazisində fəaliyyət göstərəcək. Aksiyadan məqsəd operativ şəkildə pasientləri erkən müayinə və müalicə etmək, onların səhhətləri ilə bağlı olan problemlərin həll olunmasına kömək göstərməkdir. Biz dəmir yolu xətti olan istiqamətlərdə biz dəmir yolu səyyar klinikası vasitəsilə müayinələr həyata keçirilir. Amma digər istiqamətlərdə rayon və kəndlərə və digər respublikanın digər sahələrinə isə bizim avtomobil səyyar klinikamız var. Demək olar ki, 2005-ci ildən fəaliyyət göstərən səyyar klinikamız, həm avtomobil səyyar klinikası, həm dəmir yol səyyar klinikası demək olar ki, respublikanı əhatə edir. Hazırda dünyada 7 milyard insandan 300 milyonu müxtəlif göz problemlərindən, 40 milyondan çoxu isə körlükdən əziyyət çəkir. Bu rəqəm hər il 45 mindən başlayaraq həndəsi silsilə ilə artmaqda davam edir. Vaxtında müayinə və müalicə etməklə körlük hallarının 80%-nin qarşısını almaq mümkündür. Akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzi respublikada körlüğün qarşısının alınması üçün tədbirlər görür. İlahə Məmmədova, Rizvan Hacıyev, Xaçmaz.